Uşaqlar, biz sizdən hansı hərfləri öyrənmişik? Ə. Bəli, sonuncu ə hərfini öyrənmişik. Ancaq bu günə kimi keçdiyimiz hərflər hansılardı? Kim deyər? Əlin qaldırsın, qışqırmıram. Ə. Buyur Murad. Hansı hərfləri keçmişik? Ə. Sonra N. N. A-nı da keçmişik. Hansılar oldu İsmail? Hansı hərfləri keçmişik? A. Aha, yağmur, biz bu günə kimi hansı hərfləri keçmişik? Ə. Aydın. Ayrı hansı hərf keçmişik, gözəlim? N. A-nı da keçmişik. N. Başqa? N. N. Göstərə bilərsən lövhədə? Gəl göstər. O hansı hərfdir? N. Aferin sənə. A-nı göstər. Aha, ə hardadır? Ə hardadır? Ə hərfini göstər mənə. Aha, aferin. Mən qələm verirəm sizə, əli çatmayana qələmdən göstərsin ki, çəkiləş bana. Yaxşı uşaqlar, indi sizdən belə bir oyun keçirək. Söz yazacağım ve heca yazacağım hərflərdən. Görüm kimler yazıdı. Kim gələr bu hərflərdən istifadə edərək ora ana sözünü yazar. Yaza bilərsən Xadicə. Gəl gözəl. Gəl yaz. Götür onlardan istifadə edə ana sözü yaz ora. Aha, yaxşı. Bunu götürürsən, mən sənə kömək edeyim. Aha. Sonra hansı hərf götürəsən, Xadicə? Mən quyuları aşağı indirim, gözəlim. Sənin əlin çatsın. Aha. Sonra hansı hərf götürəsən? Uşaqlar, danışmırsınız. Görək Xadicə nə yazır? Xadicə, nə yazırsan, gözəlim? Ana. Ana yazırsan. Axı, ana elə yazılmır. Gözlə, balam. Kim gələr ana sözü yazar? Gəl, İdarə. Bax sən yoldaşına, Xadicə, gör ana sözü necə yazacaq? Buyur. Buyur, İlqalə. Danışmırıq. Aha. Yaxşı, mən sənə kömək edeyim. Buyur. Aha. Ha, nə yazdın, İlqalə? Ana. Ana, oxu. Oxu sözü. Ana. Ana, aferin sənə. Keç əyləş. Ümid, sən ora an yaz. An. An hecasını yaz. An. Aferin sənə. Nə yazdın? An. Bəs nənə yaza bilərsən? Hə. Yaz. Nənə yaz. Düz yazdın Ümit. Uşaqlar, Ümit düzgün yazdı nənə sözünü. Xeyr, xeyr. Kübra, Ümit düzgün yazdı nənə sözünü. Sən yaza bilərsən nənə. Gəl, gəl yaz.